Bugün TV'nin məlumatına görə Xətai rayonu ərazisində 110-a yaxın qəzalı vəziyyətdə olan bina var. Bu binaların söküntüsü isə mərhələli şəkildə həyata keçiriləcək. İlkin mərhələdə istismar müddətini başa vurmuş qamış üzlüklü binaların söküntüsü aparılacaq. Hətta ünvanlar da artıq bəllidir. Xətai rayonu Mənzil Kommunal Təsərrüfat Birliyinin baş mühəndisi Sahib Babayevin sözlərinə görə, həmin binalarda təmir işləri aparmaq mümkünsüz olduğu üçün onların söküntüsü nəzərdə tutulub. Binalarda yaşayanlara isə kompensasiya veriləcək. Aysel Azəri, Bugün TV.